Vətəndaşların gediş-gəlişinin təmin olunması istiqamətində 2020-ci ilin investisiya proqramına uyğun olaraq Qaradağ rayonu Qobustan, Lökbatan, Qızıldaş, Müşfiqabad, Ümid və Səngəçal qəsəbələri üzrə təmirə ehtiyacı olan daha 16 kilometr uzunluğa malik küçə və yollarda Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən kompleks tədbirlər həyata keçirilir. Qeyd olunan ərazilərdə təmişlərin həcmi ilkin olaraq cari ilin investisiya proqramı çərçivəsində ayrılmış vəsait hesabına aparılır. Növbəti mərhələlərdə Sərəncam və investisiya proqramı ilə ayrılacaq vəsaitə uyğun olaraq Qaradağ rayonu üzrə təmirə ehtiyacı olan digər küçə və yollarda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulur. Qeyd edim ki, ölkə başçısı İlham Əliyevin sərəncam və tapşırıqları əsasında agentliyimiz tərəfindən 2019-cu ildə Qaradağ rayonunda ümumi uzunluğu 11 kilometrə yaxın olan 10 küçə və yola asfalt beton örtüyü döşənib. Qeyd edək ki, aparılan yenidən qurma işlərinin yekunlaşması ardıcıllığına uyğun olaraq cari ilin investisiya proqramında adı çəkilən qəsəbələrin əsaslı təmiri nəzərdə tutulan digər küçə və yollarda da yenidən qurma işlərinin aparılması nəzərdə tutulub.